Qubadlı rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə Bakı şəhər 2-ci Fəxri Xiyabanda 27 sentyabr 2020-ci il tarixində başlanmış Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda igidlik göstərən Azərbaycanın milli qəhrəmanı, Vətən müharibəsi şəhidi, Azərbaycan Silahlı Qüvvələrinin polkovniki Həmidov Şükür Nərmanoğlu'nun anım günü ilə əlaqədar tədbir keçirilib. Şəhidimizin ziyarətinə gələnlər məzarı üzərinə gül dəstələri düzüb, ruhuna dualar oxuyublar. Eyni zamanda milli qəhrəmanımızın adını daşıyan 3 saylı Xanlıq Kənd Tam Orta Məktəbinin şagirdləri tərəfindən qəhrəmanlıq və vətənpərvərlik mövzusunda şəhidlərimizin əziz xatirəsinə həsr olmuş şeirlər səsləndirilib. Tədbirdə çıxış edən Müdafiə Nazirliyinin əməkdaşı polkovnik Elşad Əbilov bildirib ki, bizim qələbəmiz tarixi qələbədir. Azərbaycan əskəri qəhrəmanlıq nümunəsidir. Azərbaycan ordusu döyüşlər zamanı öz dözüm və peşəkarlığını nümayiş etdirib. Tədbirdə çıxış edən Vətən müharibəsi qəhrəmanı polkovnik Nizami Mövlamov bildirib ki, 30 ilə yaxın həsrətində olduğumuz Qubadlı rayonu 25 oktyabr 2020-ci ildə işğaldan azad olunub. Çıxış edən Qubadlı rayon İcra Hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev bildirib ki, sentyabr 27-sindən başlayan 44 gün davam edən işğal altındakı torpaqlarımızın azad olunması ilə nəticələnən Vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə, Azərbaycan xalqının iftixar və qürur mənbəyinə çevrilib. Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Təhmasib Rüstəmov qeyd edib ki, Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuzun qısa zamanda əldə etdiyi nailiyyətlər, peşəkar idarəçilik, döyüş hazırlığının və hərbi vətənpərvərlik ruhunun daim yüksək olması imkan verdi ki, biz torpaqlarımızı düşmənlərdən azad edək. Milli qəhrəmanımızın qardaşı Əsəd Həmidov şəhid ailələrinə göstərdiyi diqqət və qayğıya görə Ali Başkomandan Prezident İlham Əliyevə, 1-ci vitse-prezident Mehriban Əliyevaya minnətdarlığını bildirib. Allah şəhidlərimizə rəhmət eləsin.